Real televizyasının Rusya bürosu Moskva'dan birbaşa canlı bağlantıdadır. Artık Moskva'da, Kremlin'de Azerbaycan Respublikası'nın prezidenti İlham Əliyev, Rusya Federasiyasının prezidenti Vladimir Putin ve Ermənistan'ın baş naziri Nikol Paşinyan arasında üç tərəfli görüş başlayıb. Qeyd edim ki, görüş Rusya Federasiyasının prezidenti Vladimir Putin'in təşəbbüsü ilə həyata keçirilir və bugün səhər saatlarında həm Azərbaycan prezidenti İlham Əliyev, həm Ermənistanın baş naziri Nikol Paşinyan Moskvaya işgüzar səfərə gəliblər və nəzərinizə çatdırım ki, Azərbaycan prezidenti İlham Əliyev Moskvanın Vnukovo 2 hava limanında Rusiyanın Xarici İşlər Nazirinin müavini Andrey Rudenko qarşılayıb və görüşdə 2020-ci il 9 noyabrda imzalanmış üç tərəfli müqavilə müzakirə olunur. Bundan başqa həmçinin görüşdə hərbi əməliyyatlar nəticəsində zərər çəkmiş rayonların əhalisinə yardım, blokadanın qaldırılması və iqtisadi, ticari və nəqliyyat əlaqələrinin inkişafı da diqqət mərkəzində olacaq. Bundan əlavə nəzərinizə çatdırmaq istərdim ki, dünən bu görüşlə əlaqədar Rusiya Federasiyasının prezidenti Vladimir Putin ölkənin Xarici İşlər Naziri, Müdafiə Naziri və ölkənin Təhlükəsizlik Şurasının rəhbərinin də iştirakı ilə bu görüşlə əlaqədar görüş barədə iclas da keçirib. Həmçinin dünən Fransa prezidenti Emmanuel Macron da Rusiya Federasiyasının prezidentinə zəng edərək görüş barədə müzakirə aparıblar. Bundan əlavə xatırlatmaq istərdim ki, hazırda Ermənistanın Rusiya Federasiyasındakı səfirliyinin önünə bir sıra ermənilər toplaşıb və etiraz aksiyası keçirirlər. Bundan əlavə həmçinin Ermənistan səfirliyi Rusiyanın hüquq mühafizə orqanları tərəfindən əhatəyə də alınıb. Görüş barədə isə, görüşün yekunu barədə isə mətbuata yazılı məlumat da veriləcəyi bildirilib. Bu sahada olan məlumatlarımız bu qədər. Görüşün nəticələri barədə məlumat əldə etmək üçün real izləməkdə davam edin.